Ateşkəsin pozulmasıyla bağlı BMT baş katibinə müraciət edildi. Məktubda xüsusilə qeyd edilib ki, Azərbaycan Soçidə keçirilən 22-ci qış olimpiya oyunları zamanı olimpiya ateşkəsinə riayət etməsinə dair çağırışları alqışlayır. Azərbaycanın işğal olunmuş əraziləri və Ermənistanla sərhəddə cəbhə boyunca bu ilin yanvarından başlayaraq Ermənistan tərəfindən ateşkəs rejiminin pozulması hallarının kəskin şəkildə artması ilə əlaqədar Azərbaycanın BMT yanında daimi nümayəndəsi Səfir Axşi Mehdi BMT-nin baş katibi Pangyumuna məktub göndərib. Nümayəndəlikdən bildirilib ki, yanvar ayında Ermənistan silahlı qüvvələrinin Azərbaycanın mövqelərini ateşə tutması nəticəsində Azərbaycan Milli Ordusunun 2 zabiti snayper gülləsindən həlak olub və bir əskərimiz yaralanıb. Bundan əlavə Ermənistan tərəfi çox vaxt iri çaplı silahlar və snayperlərdən yaşayış məntəqələrini və mülk obyektləri, o cümlədən təsərrüfatları, məktəbləri və tibb müəssisələrini atəşəsə tutur və bu mülki şəxslərin yaralanması və onların mülkiyyətinə ciddi ziyan dəyməsi ilə nəticələnir. Məktubda xüsusilə qeyd edilib ki, Azərbaycan dünyadakı silahlı münaqişələrin döyüşən tərəflərinin Soçidə keçirilən 22-ci qış olimpiya oyunları zamanı olimpiya atəşəsinə riayət etməsinə dair BMT-nin baş katibi və digər yüksək rəsmi şəxslərin etdikləri çağırışları alqışlayır.